Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Bu dəfə fərqli formatda. Hadisə harada olacaqsa mən də orada olacam və baş verənləri isti-isti operativ sizlərə çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. ...17 yaşlı oğlanı həmkəndlisi öldürüb zirzəmidə bastırdı. Qətlin təfərrüatları operativ hissədə. Ailə münaqişəsi qanla bitdi, ər həyat yoldaşını öldürdü. 162 salı məktəbin 3-cü mərtəbəsindən özünü atan 8-ci sinif şagirdi dünyasını dəyişdi. Daha ətraflı bizdə biləcəksiniz. Məktəbdə uşağı sıxırdılar. Masallı rayonunda ərlə arvad arasında baş verən münaqişə qətillə nəticələndi. Ər öz həyat yoldaşını bıçaqla öldürdü. Hadisə rayonun Nərman Nərmanov küçəsində qeydə alınıb. Rayon sakini 45 yaşlı Nicat Şəbiyevlə həyat yoldaşı 35 yaşlı Günay Şəbiyev arasında ailə məişət zəminində münaqişə yaranıb. Nəticədə Nicat Şəbiyev həyat yoldaşı Günay Şəbiyevanın qarın nahiyəsinə bıçaqla xəsarət yetirib. Yaralı dərhal Masallı rayon mərkəzi xəstəxanasına aparılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Günay Şəbiyevanın meydi Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Masallı rayon şöbəsinə təhvil verilib. Qeyd edək ki, əvvəllər də məhkum olunmuş Nicat Şəbiyev hüquq mühafizə orqanlara əməkdaşları tərəfindən saxlanılıb, faktla bağlı Masallı rayon prokurorluğunda araşdırma aparılır. Hürü Əliyeva, Rövşən Almazoğlu, Space Masallı. Bu ilin mart ayının 17-sində Lənkəran rayonunun Digah kəndində baş verən qətlin üstü açılıb, 17 yaşlı oğlanın cəsədi evin zirzəmsindən tapılıb. 18 yaşlı Əkbər Quliyev həmkəndlisi olan 17 yaşlı Şamil Bağırovu şəxsi münaqişə zəminində qətlə yetirib. Əkbər Quliyev bir neçə il qaydasız idman növü ilə məşğul olub. O həmkəndlisi olan Şamil Bağırovu idman fəndi işlədərək huşsuz vəziyyətə gətirib, sonra belindəki kəməri açaraq onu boğaraq öldürüb və meydi kəndin kənarında baxımsız olan yarımçıq tikillərin zirzəmisində gizlədib. Şamil Bağırovun ailə üzvləri övladlarının Bakıda olduğunu bildikləri üçün onun evə gəlməməsi barədə polis şöbəsinə müraciət etməyiblər. Polis əməkdaşlarının əldə etdiyi əməliyyat məlumatları əsasında Digah kənd sakini Əkbər İlkin oğlu Quliyev saxlanılıb, meyit gizlədildiyi yerdən götürülərək Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə gətirilib. Müayinə olunduqdan sonra ailəsinə təhvil verilib. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Hürü Əliyeva, Rövşən Almazoğlu, Space Lənkəran. 162 saylı tam orta məktəbin binasından özünü ataraq intihar edən 8-ci sinif şagirdi Elena Hacıyeva bugün dünyasını dəyişib. Uşağın vəziyyəti dünəndən pisləşib, həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Ona müştərək kəllə beyin travması, döş qəfəsi və qarnın küt travması, hər iki ağciyərin əzilməsi, sağ 4-cü qabırğanın sınığı, travmatik spinal şok diaqnozu qoyulmuşdu. Anası Sevil Hacıyeva qızına məktəbin yuxarı sinif şagirdləri tərəfindən təzyiq edildiyini, bununla bağlı direktor və müəllimlərin məlumatlandırıldığı halda tədbir görülmədiyini deyib. Elenanın dayısı İlqar Hacıyevlə həm söhbət oldu. O bildirdi ki, uşaq əvvəlcə 203 salı məktəbdə oxuyurdu. Amma evləri məktəbdən uzaq olduğu üçün Elena 162 salı məktəbdə təhsilini davam etdirib. Amma nədənsə qız məktəb yoldaşlarının xoşuna gəlməyib. Onu ələ salmağa və müxtəlif aşağılayıcı adlar qoymağa başlayıblar. Eşitdiyimə, bildiyimə görə məktəbdə uşağı sıxırdılar. Böyük siniflər ondan biraz psikobud rəftar eləyirdilər. Uşaq dözməyib, beləncə bir hadisə baş verib. Elenanın məktəb yoldaşları da yuxarı sinif şagirdlərinin həmişə qıza qarşı kobud rəftar etdiklərini təsdiqlədilər. Qızın valideynlərinə gəldikdə Elenanın dayısı bildirdi ki, uşağın nə öz, nə də ögey atası ilə bir problemi olub. Elena atası anasından boşanıb, amma onlar bir-birilərlə danışırlar. Elena hər dəfə onlara gedirdi, gəlirdi. Yəni, o barədə onun heç bir problemi yox idi. Yəni, o barədə onun psixoloji durumu çox gözəl idi. Hazırda Səbail rayon prokurorluğunda faktla bağlı cinayət məcəlləsinin 125-ci intihar həddinə çatdırma maddəsi ilə cinayət işi açılıb. Hürü Əliyeva, Bəhruz Abbasov, Zaur Hacıyev, Spoys. Və sonda
gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmə ümidi ilə sağ olun, salamat qalın.